Salam əziz izləyicilər, xoş gördüyü hər birinizi. Mən Əliyeva Aminə, Festadis mərkəzinin müəllimiyəm. Bu gün sizinlə 6-cı sinif Azərbaycan dili dərsliyindən elektron ünvanım olsaydı. Mətn haqqında danışacağıq. Mətnə yəqin ki oxumuşu və Johnny-nin öz arzularını artıq bəlad olmuşuq. O Bill Gates-in şirkətində işləmək istəyirdi. Hətta arzulayırdı ki, Bill Gates-ondakı bu məharəti, bu istedadı daha dərusu görəcək və o Bill Gatesin sağ əlinə çevriləcək. Yəni süpürgəçilikdən də daha yüksək bir vəzifələrə ucalacaq. Amma onun elektron ünvanının olmaması bu arzuların reallaşmasına mane oldu və birinci sualda da diqqətlə oxusaq, bu sözləri eşidəndə Johnun keçirdiyi hissləri təsvir edin. O böyük xəyallarla bu şirkətə gedirdi və çox sevinirdi ə bu xəbəri eşitmək, yəni elektron ünvanı olmayanın üzü də mövcud deyil sözlərinə işləndikdən sonra əlbəttə ki, müəyyən qədər pis hisslər keçirmişdi. Çünki o <coughs> ağlına belə gəlmirdi ki, belə bir şeylər başlaşar. Amma növbəti suala baxsaq, o uğursuzluq ilə barışacaq mı? Əlbəttə ki, xeyr. Yəni onun elə bu inadkarlığı ilk cümlələrdən bəlli olur. Bu qədər böyük xəyallar qurmağı onu göstərir ki, o hər uğursuzluğa görə öz yolundan, öz məqsədindən dönməz və hadisələrin davamını təxmin edin. <coughs> Artıq bu maneə, belə deyək, bu uğursuzluq Jonny-ni işinə qarşı, öz istəyinə qarşı daha da gücləndirir və öz məqsədindən, öz yolundan dönmür. Əlbəttə ki, özü öz üzərində daha çox işləyir, çünki onun bir belə deyə xəyalları var idi, arzuları var idi. 2-ci sual: "Johnny niyə üçün Bill Gates oxumaq istəyirdi?" O Bill Gates haqqında oxumuşdu ki, o universiteti bitirmədən, baxın mətnin əvvəlinə də baxaq. təhsilini universitetdə yarımçıq qoyub, kompüter texnologiyaları ilə e, texnologiyaların istehsalı ilə məşğul olmuşdu, Microsoft şirkətini yaratmışdı, milyarder olmuşdu və o da düşünürdü ki, öz istedadı, zəhmətkeçliyi nəticəsində ali təhsil olmadan da böyük işlər edə bilər. Ona görə özünü Bilqeysə oxşada bilirdi müəyyən qədər. Yəni onun etdiyi işlərdə də müəyyən ali təhsilin rolu yox idi. Yəni öz zəhmətinə, öz inətkarlığına güvənirdi. Ona görə Bilqeysə oxşamaq istəyirdi. Və 3-cü tapşırıq John-un sonuncu cümləsini şərh edin. Nə üçün o belə söyləyir? Sonuncu cümlədə deyir ki, əgər mənim elektron ünvanım olsaydı, indi Microsoft şirkətində süpürgəçi işləyirdim. O bunu nə üçün söyləyir? Yəni deyir ki, mənim qarşıma mane çıx, çıxsa idi, daha doğrusu, o mane çıxmasaydı, mən o şirkətdə işləyəcəydim və bəlkə də heç vaxt mənim vəsifim yüksəlməyəcəydi. Düzdür, mən o xəyalla gedirdim o ım, işə ki, mən süpürgəçi deyil, daha yüksək vəzifədə olacam, bilqəs məndəki bu məharəti, bu iş qabiliyyətini görəcək, məni yanına çəkəcək, məni tanıyacaq. Amma belə olmaya da bilərdi. Nə yaxşı ki, yəni John özü söylür ki, nə yaxşı ki bir maneə töhrəndi mənim bu arzumun reallaşmasında və mən daha inadkar oldum. Öz istədiklərimin arxasına getdim. Yəni bu yoldan üz döndərmədim. Yəni həyatımıza çıxan hər uğursuzluğu Yaxşı bir yöndə dəyərləndirməyi bacarmalı. Yəni bir qapı bağlanırsa, demək ki, digər qapı açılır. Və burda onu göstərir ki, əsas odur ki, Johnny zəhmət çəkməkdən, işləməkdən, uğur qazanmaqdan heç vaxt imtina etməyən insandır. Yəni sona qədər öz iradəsini toplayıb işlərinin arxasında gedir. 4-cü tapşırıqda da xəyalpərver, inadkar, bacarılı xəyalpərver olduğu İlk mətnin giriş hissəsindən də oxumuşuq ki, o necə xəyallar qurur. Gedəcəm mən şirkətə. Bill Gates məni görəcək, biləcək mən necə istedadlıyam, necə işgüzaram. Yəni bu tip xəyallar qururdu və qurduğu üçün də elə o şirkətə doğru getdi. Yəni orada işləməyə razı idi. İnatkardı. Nə üçün qarşısına mane çıxsa belə, o uğursuzluq olsa belə, elektron ünvanı olmasa belə öz işini qurmaqdan imtina etmədi. Yəni inadkarlığı burada bəllidir. Bacarıqlı olmaqda həqiqətən də bacarıqlı biridir ki, ayaqqabı təmizləməkdən ta ayaqqabı təmizləmə dükanları açdı bir neçə yerdə, işlərini böyüttü. Deməli, həqiqətən də bacarıqlı biridir ki, bu qədər işin arxasına gedə bilib. 5-ci tapşırığa baxsaq, debat. Həyatda uğur qazanmaq üçün ali təhsil vacibdirmi? Bunu müəllim və şagirdlərlə müzakirəli formada edəcəksiniz və əlbəttə ki, müəllim şagirdlərə anlatmalıdır ki, ali təhsilin insan həyatında rolu böyükdür, amma bu od demək deyil ki, yeganə şərtdir ki, biz həyatda uğur qazanmaq üçün mütləq ali təhsil qazanmalıyıq. Yəni insanın öz çevikliyi, ağılı, zirekliyi insan həyatında uğur qazanmağı üçün yardımçı ola bilər. Və eyni ilə John-a diqqət yetirin. O ali təhsillə məşğul olmaya bilər, amma o demək deyil ki, o boş oturub. O demək çalışmağı, zəhmət çəkməyi, əziyyət çəkməyi, yorulmağı, iş görməyi və yəni, bunları sevir. Yetər ki, sən boş oturma. Şərt deyil sən ali təhsilin ola bilər, ancaq sən bəlkə də heç zəhmət çəkməyən biri olarsan, tənbəl olarsan, heç öz üzərində işləmərsən və uğur qazana bilməzsən. Amma ki, John kimilər ali təhsildən də əlavə Görün nə qədər iş görür. Yəni öz üzərinə o böyük bir məsuliyyəti götürdü ki, özü üçün ayqabı təmizləmə dükanı açdı. Yəni öz inadı, inad iradəsinə güvənən biridir. Yəni ümummən bunları əlbəttə söhbət etməlisiz. Və 6-cı tapşırıqda Bill Gates-lə Microsoft şirkət haqqında. Bunu da rahatlıqla internetdə yazsaz məlumat gələcək. Və burada bir ərizə forması var. Ərizənin yazılma formasıdır ki, 1-ci hissədə müraciət olunan şəxs yazılır, vəzifəsi daha sonra aşağıdakı hissədə ona müraciət ediyən edən, edən insan haqqında məlumatlar verilir. Ortadan böyük hərflə ərizə yazılır və öz sözlərinizi deyirsiniz, imza, ad, soyad və tarix qeyd olunur. Keçək növbəti tapşırığa. Elektron ünvanım olsaydı mətndə göy rəngli verilmiş sözlərə baxırıq və onların onları xassə olan qrammatik xüsusiyyətlərini sadalayırıq. Gəlin baxaq görənilə verilmiş sözlərə. İmkansız sözü nitq səsi kimi sifətdir. Necə imkansız. Düzəlmə formasına diqqət etsək, sözün kökü imkandır. Nə imkan isimdir və ona sız leksik şəkildə artırılıb olub sifət. Yəni ismə leksik şəkilçi artırılaraq yeni söz düzəldilmişdir və nitq səsi kimi sifət olmuşdur. Qrammatik xüsusiyyət kimi bu sözdə leksik şəkilçi qəbul etmişdir. Eyni ilə məsuliyyətli sözündə kimi sözün kökü məsuliyyətdir, li leksik şəkilçidir və ismə li şəklisi artırılaraq sifət yaratmışdır. Hamısının ortaq xüsusiyyəti odur ki, hamısı düzəltmə sözlərdir leksik şəkilçilər vasitəsilə sifət düzəldilmişdir. Eyni ilə hərbi sözünə diqqət yetirsə. Sözün kökü hərbdir, i leksik şəkilçidir. İsmə i artırılaraq sifət düzəldinir və qrammatik xüsusiyyət kimi onlar da düzəltmə şəkilçilərdir. Düzəltmə sözlərdir. Böyük sözünün kökü böyüdür, böymək felindən bəhs olunur. Ki leksik şəkilçisi artırılıb feldən sifət düzəldilmişdir. Eyni ilə bu da düzəltmə sözdür. Və qaydamızda da düzəltmə sözlər haqqında məlumat verilir ki, hansı şəkilçilər vasitəsi ilə düzəlir, həm ismə, həm digər nitq hissələrinə leksik şəkilçilər artırılmaqla düzəltmə sifətlər düzələ bilər. Şəkilçiləri diqqətlə yadda saxlamaq lazımdır ki, qanlı, qıcıqlı, bısız Bu tip şəkilçilər sifət düzəldən şəkilçilərdir və nə itkisi kimi sual verəndə əlbəttə ki, sifətin suallarına cavab verirlər. Bir şəkilçisi öndə gəlir, yəni siz şəkilçisi ilə eynilik daşıyır, yəni xəbər, bir xəbərlə xəbərsiz sözü belə deyək, eynidir. Yəni sinonim şəkilçilərdir. Sadəcə bir sözün önünə artırılan şəkilçidir. Və bir qaydanı da yadınızdasam, l şəkildəsi qoşulduğu sözün son samitindən aslı olaraq fərqli tələffüz olunur. Yəni r kimi n kimi, d kimi eyni ilə görürsünüz, varlı sözü yazılışı varlı olmalıdı, ancaq tələffüzü isə varlı, qanlı, savatlı deyə tələffüz edirik, ancaq yazılış formaları eyni ilə qamlı, savadlı, varlı deyərək qalır. Yəni tələffüz etdiyimiz kimi yazmırıq. Sadəcə tələffüzdə dəyişikliyə uğrayırlar. Və 9-cu tapşırıqda da sözlərin düzgün yazılış formasını köçürün. Gördüyünüz kimi l şəkilçisi artılımı sözlərdir ki, onlardan öncəki hərfi dəyişikliyə uğrayıb. Yəni bu köpüklü olmalı idi, köpüklü sözü, qeyrətli sözü, mərifətli sözü, qoşa nöqtə ancaq tələffüzdə olur, yazılış formasında yox. Səbirli olmalıdır ot du yox otlu yəni bu l şəkilçinin gördüyünüz versiyalar da r kimi, n kimi, d kimi tələffüzüdür. Sadəcə cümlələr, söz daxilində düzgün yazmaq lazımdır. Boranlı deyə yazılmalıdır, hasarlı deyə yazılmalıdır. Tələffüz formaları doğrudur. Heç bir yanlış yoxdur. Sadəcə düzgün yazılış formalarını yazdım ki, bunlar l hərfi ilə yazılmalıdır. Keçək növbəti tapşırığa. Bir mətn verilib və düzəltmə sifətləri seçib cədvəllə yazmalıyıq və biz də dedik ki, düzəltmə sifətlər həm isimlərdən düzələ bilər, həm feildən düzələ bilər. Nümunələri diqqətlə baxaq. Deməli, yaşlı sözü yaşlı sözü isimlərdən düzəlmiş sifətdir, çünki sözün kökü yaşdır, yəni insanın yaşı. Neçə yaşım var sözündəki yaşdan bəhs olunur və yaşlı sözü əlbəttə ki, ismə artırılmış şəkilçidir və sifət yaratmışdır. Diqqətə digər sözlərə baxsaq, məsəl üçün kəskin sözü. Sözün kökü kəs felidir və ona kin şəkilçisi artıraraq düzəltmə sifət yaranmışdır. Necə? Kəskin. Digər sözlərə də baxsaq, Mhm, eyni ilə yaşlı sözü burda yenə təkrar olunub. Faydalı sözü var məsələn, o da isməm. Bu şəkilsiz artırılmaqla düzəlib. Faydalı necə? Bəlkə digər sözlər də var, ola bilər gözümdən qaçır. Siz yenə yəni bu şəkildə. Eyni ilə səmərəli sözü bu da. Bu, bu xanaya qeyd edəcəyisiz, üstəyə qoyum. İsimdən sifət yaranmışdır. Nə? Səmərəli şəkilsiz artırılır necə? Səmərəli. Deməli, isimdən sifət düzəltdi. Li şəkilsi artırılmaqla. Daha sonra maraqlı sözü eyni ilə bu da necə sualınə cavab verir? Çünki nə? Maraq isimdir. Li şəkilçisi artırılıb, olub düzəltmə sifət. Maraqlı necə? Maraqlı. Deməli l həqiqətən də isimlə sifət düzəltmişdir. Açıq sözünə diqqətlə baxsaq, açıq sözü aç felindən yaranıb. Nə edir? Aç. Ona ıq şəkilçisi artırılıq leksik şəkilçi. Deyirik ki, açıq qurup, necə qurup? Açıq pəncərə. Necə pəncərə. Sifət yarandısa, deməli ıq həqiqətən də leksik şəkilçidir. Və misalçı fərqli sözü də eyni ilə bu qrupa aiddidir, qeyd edərsiz. Nə? Fərqli şəkilçisini artırır. Necə fərqli, deməli isimlən həqiqətən də sifət yaratdı. Daha sonra 11-ci tapşırığa baxsanız, sifət düzəldən lü və süz şəkilçilərini icadlandırmaq olar. Gəl nümunələr əsasında yazaq. Məsəl üçün yazıram duzlu. Və süz şəkilçisini artırıram, olur duzsuz. Mənaca duzlu deyəndə bir şeyin var olmağından bəhs olunur. Yəni yemeyin içərisində duz var ki, biz onu duzlu deyirik. Əgər yemeyin içərisində duz yoxdursa, biz onu duzsuz deyirik. Deməli, biri bir şeyin var olmasından, digəri isə onun olmamasından bəhs olunur. Demək ki, bir-birlərinə əks olan şəkilçilərdir. Duzlu, duzsuz. Əgər əks mənalıdırsa, bir-birlərinə əks olan mənanı ifadə edirsə, bunlar necə şəkilçi olacaqlar? Əlbəttə ki, antonim şəkilçi və buna əsasən bir çox nümunələr özünüz də yaza bilərsiz. Bu günü bu qədər izləyicilər.